Mehriban və bağışlayan Allahın adıyla. Xalqımızı bu gözəl günlər, həmi mübarək Ramazan ayı, həmi bugün ilaxir çərşənbə və qarşıdan gələn Novruz bayramı münasibəti ilə təbrik edirəm. Bayramın özünə məxsus özəlliyi və gözəlliyi var. Küslülərin barışması, qonşuların bir-birinə pay aparması, qohumların bir-birinə gəlgəd etməsi, yoxsul imkansız insanlara yardımların edilməsi bu həmi Allah, həm də cəmaat tərəfindən bəyənilən bir gözəl əməldir. İmam Əli əleyhissalamın möhtəşəm belə bir kəlamı var. Kullu yawmin la yu'sallaha fihi fahuwa idun. Hansı gün ki insan yaradanına, Allaha günah etmirsə, həmin gün onun bayramıdır. Allah hər günümüzü elə günah etməyərək bayram qərar versin. Bayramınız mübarək olsun.